Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. İranda nüfuzlu qadın Anna Akopyan alçaldılıb. Konkret AS xəbər verir ki, bu barədə jurnalist Nairi Oxkyan yazıb. Nikol Paşinyanın xanımı İran paytaxtında keçirilən nüfuzlu qadınlar forumunda iştirak edərkən xoşagəlməz reallıqla üzləşib. Məlum olduğu kimi, Anna Akopyan erməni icmasının nümayəndələri ilə görüşmək istəyəndə ümumi rədd cavabı alıb. İran erməniləri Ermənistandan gələn nüfuzlu qadını görmək istəməyiblər. Hesab ediblər ki, satqınlarla danışacaq heç bir şey yoxdur. Məndə olan məlumata görə, hətta Tehranın erməni kilsələrində də Anna Akopyanın ruhanilərlə görüşmək, xeyir-dua almaq imkanı olmayıb. Allah evinin qapıları şeytanın bəndələrinin üzünə bağlıdır. Onların hamısı öz növbəsində bütün ermənilər tərəfindən rədd ediləcək, deyə Oxkyan yazıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.